Yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi, baş verə biləcək qəza hadisələrinin qarşısının alınması ilə bağlı Astarada şəhər ərazisində reyd keçirilib. Astara rayon polis şöbəsinin əməkdaşları müəyyən edilmiş normativlər əsasında avtomobillərin ixrac etdikləri qazların tərkibindəki zərərli qazların miqdarını aşkarlamaq üçün tədbirlər həyata keçiriblər. Onsuz da sovet maşınları hamısı elə tam şey taxıldı, hamısı eyni formadadır. Bu köhnə sovet maşınları idi. Mən artı deyən, onun yanacağı da belədir. Sovet maşınıdır. Avrus stilidir ki o. Mən durum deyim ki mənim maşınım belə. Sözünə sığıb mən ustaya aparmışam, təzə almışam, maşını təzə gətirmişəm, düyənləri gətirmişəm. Ustaya aparmışam, dedilər ki, yəni problem yoxdur maşında. İndi inspektor belə deyir, indi gələk aparım ustaya, düzəltdirim. Nəyi çatışmazlığı var, gələk onu aradan götürüm. Yoxlama nəzarət tədbirləri zamanı həmçinin sərnişin daşıma qaydalarının pozulması, sürücülük vəsiqəsi olmadan nəqliyyat vasitəsinin idarə olunması, ötmə və manevr qaydalarının pozulması halları da aşkarlanıb. Çox deyil, burası yer var, oturmur da, dedi qıçım ağrıyır, ayaq üstə durur. İstidir, həm də istidir, o sərnişindən asılıdır da, yerim ola ola oturmur. Dedi istidir, ayağım ağrıyır, belə məncə rahatdır. Sürücülərə bir daha izah edildi ki, avtomobillərin yanacaq sistemi tənzimlənilməklə saz vəziyyətə gətirildiydən və ixrac olunan qazların tərkibinin normalara uyğunlaşdırılmasını təmin etdikdən sonra nəqliyyat vasitəsinin istismarına yol verilməlidir. Aşkarlanan qayda pozuntularının hər biri ilə bağlı protokollar tərtib edilib. İlkin Rızaev, Rövşən Əzimov, APA TV.